Nizami Gəncəvinin oğlu Məhəmmədə nəsihət şeiri. 7 yaşlı balam gözümün nuru, dilimin əzbəri, qəlbim sururu. Ruzi verdi sənə o pərvərdigar, üstündə mənim yox onun adı var. Bu hilal dövründə gül eyləmə qəm, bir neçə gün elə mən də gülmüşəm. Bədr olan zamanda gözəl hilalın, nur saçacaq göyə sənin cəmalın. Bili kəsb etməklə dünyanı qazan, əsmanı oxu ki, məna alasan. Qaç o sözlərdən ki, mənasız boşdur, İlahi elmlər öyrənmək xoşdur. Elə namuslu ol desin hər görən, ağıllı oğluna Nizami Əhsən.